Hal-hazırda gördüyünüz olan bu bölgə, bəzi dövlət məmurlarının yaşadığı olan Tarqovo, Cəri şəhər, sahil və s. kimi gözəl yerlərdən deyil. Bura vətəndaşların yaşadığı olan Abşeron rayonu Məmmədli qəsəbəsidir. Yaşayan sakinlər kanalımıza müsahibə vermək istəmədilər. Ancaq dediklərinə görə dəfələrlə bələdiyyə və müxtəlif qurumlara müraciət ediblər. Lakin şikayətlərinə baxılmır. Məcbur qalıb zibilliyi gördüyümüz kimi yandırırlar. Belə olmaz da, belə də mundaqlı olmaz. Baxmırlar da.